¡Váyame! A düşündüm könlünə bir insaf dola. A düşündüm könlünə bir insaf dola. Bəlkə çəkdiyimdən xəbərin ola. Xəbərin olay, xəbərin olay. Adayanıb boylandım, gezdiyim yola. Çöşdü gözlərimə, duvandırım. Allah darıxdı. Sözlər Azərbaycanımızın dilbər göşələrindən olan Gəncədən dəyərli alimimiz Sahib İbrahimlinin sözləridir. Düşündüm könlünə bir insaf dola, bəlkə çəkdiyimdən xəbərin ola. Dayanıb boylandım getdiyim yola, çöşdü gözlərimə duman darıxdım. Ağırdır könlüm, ahım amanım. Söyləsəm ağladır, ne ikaman, ne ikamanım. Ağamımla yuşranma. Dayandın elə bir zamanları, yamanları idi. Ağırdır könlünün ahın amanın. Söyləsəm ağladar neyi kamanım. Qəmimlə yüklədim vaxtı zamanı, dayandı elə bil zaman darıxdım. Bir ayrı bir misgin satdı qaşımı. Sənə saxlamışam bu göz yaşım, bu göz yaşım. Adaylar, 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 səndə nələr var. Həsrətin çiğnini mələləm, mələləm, qoy başımı. Gülüm səndən ötürü, yaman darıxdım, yaman darıxdım, Allah darıxdım.